Biz seninlə görüşə bilmirik. Vaxt ayırmırsan mənə. Dünən kinoya getmişik də. O sayılmır. Nə diyorsa hər görüşdən faiz tutursan? Bəli. Salam, hər vaxtınız xeyir olsun. Mən görüş üzrə vergi komitəsinə gəlmişəm. Sizə bir neçə sualım olacaq. Buyurun. Siz dünən xanıma gül almısınız? Bəli. Xanım bəs onu Instagramda storydə paylaşıb? Yox. Hə, onda sayılmır. Bəs dünənləri xanıma səni sevirəm sözünü demisiniz? Bəli. Hər saat, Bəli. 1 saat ərzində 5 dəfə? Bəli. Bəs hansı tonda demisiniz o sözü? Mən səni sevirəm. Xanım, sizə bu tonda deməyə qane eləyir? Xeyr. Okey, bu da sayılmır. Bəs təsadüfən xanıma zinniyyət əşyası almamısınız dünən? Prosta kinoya getmişik. Yəni nəyə lazımdır bu qədər şey? Bax görürsüz, prosta kinoya getmisiniz. Yəni siz bunun sayılacağını gözləyirsiniz, sayılmır. Biz kinodan sonra restorana getmişik. Restoranda hesabınız menmati keçib? Yox. Üzr istəyirəm, amma restorana menmati hesab keçmirsə, o görüş sayılmır. Daha 999 olsa, hər nəysə, bəs o restorandan sonra siz başqa harasa getmisiniz? Hə, biz getdik sonra mama gidən uşaqları götürməyə. Külümü qoyum sən təpvə. Ona görə də qoy yazın 2000 manat cərimə. Xahiş olunur sabah yaxınlaşın ödəyim. Gördün?